Bravo hipermarketlerden hususi teklifler. 500 gramlık Bravo Zavod çöreği 25 kepiye. Birini alana ikincisi hediye. 1 kilogram Bravo kere yağı 9 manat 99 kepiye. 1 kilogram mal etinden giyme 7 manat 99 kepiye. 5 kilogramlık Ela növ un 1 manat 99 kepiye. 800 gramlık kırmızı mercimek alana 800 gramlık Qarabaşaq hediye. Cəmi 2 manat 27 qəpiyə. 1 kilogram Napoleon tortu 5 manat 99 qəpiyə. Asel 40 litrlik soba 77 manata. IKEA No Frost soyuducu 497 manata. Fevralın 2-sindən 4-ünə dək yalnız Bravo hipermarketlərdə. Əhmədli qəsəbəsi və 20 yanvar metro stansiyası yaxınlığında. Bravo, yüksək qiymətlərə qarşıdır.